Hər vaxtınız xeyir olsun. Ayır B24-ün canlı efirində iş vaxtına başlayırıq. Müzakirə üçün kifayət qədər geniş mövzular var. Onları danışacağıq. Saat 5-ə qədər bərabərik. Mövzulara uyğun olaraq qonaqlar da seçmişik. Siyasi, hərbi təhlillərimiz olacaq. Gündəmə uyğun olaraq ölkə və dünya gündəmini nəzərdə tuturuq. Əvvəlcə anonslar. Gözlənilən İstanbul görüşü başladı. Nəticə nə olacaq? Rusiyada dollar rubla nisbətdə ucuzlaşmaqda davam edir. Son bir ayda ilk dəfə bu göstərici qeydə alınıb. Azərbaycan buğda idxalını 4 dəfədən çox artırıb. İdxalda Rusiyanın payı kəskin azalıb. Güzəşli mənzillərin satışında hansı boşluqlar var? Mövzunu araşdırmışıq. İndi isə əsas xəbərlər. İstanbulda Ukrayna və Rusiya nümayəndə heyətlərinin növbəti görüşü başlayıb. Müzakirələrin 2 gün davam eləyəcəyi gözlənilir. Xatırladaq ki, iki ölkə arasında danışıqların ilk 3 raundu fevralın 28-i, martın 3-ü və 7-sində Belarus ərazisində əyani şəkildə keçirilib. Rusiyalı milyarder Roman Abramovich İstanbulda Rusiya-Ukrayna nümayəndə heyətlərinin görüşünün keçirildiyi Dolmabahçe sarayına gəlib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın nümayəndə heyətlərinin salamladığı mərasim zamanı Abramovich zalda dəvət olunmuş qonaqlar arasında yer alıb. Ukraynanın Nikolayev şəhərinin mərkəzi bugün səhər saatlarında Rusiya silahlı qüvvələri tərəfindən aviasiya zərbələrinə məruz qalıb. Vilayət administrasiyasının binası dağıdılıb. Hazırda ərazidə axtarışlar aparılır. İnsan tələfatının olub-olmaması dəqiqləşdirilir. Nikolayev vilayətinin qubernatoru Vitali Kim aviazərbələr zamanı binada olmayıb. Latviya, Litva və Estoniya səfirləri Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. TASS İnformasiya Agentliyinin yaydığı məlumata görə bu barədə diplomatik mənbə bildirib. Qeyd olunub ki, Baltikyanı ölkələrin səfirləri diplomatlarının ölkədən çıxarılması qərarı ilə əlaqədar Moskva vaxtı ilə saat 12:00-da Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Rusiya ümid eləyir ki, Qarabağ ətrafında mövcud vəziyyət Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi ilə başa çatacaq. Bunu Rusiya Federasiyası Şurasının sədri Valentina Matviyenko deyib. O, vəziyyətin qısa zamanda həll olunacağına ümidvar olduğunu vurğulayıb. Rusiya Xarici İşlər Nazirliyinin başçısının müavini Andrey Rudenko isə Qarabağdakı gərginliyin Rusiya, Azərbaycan və Ermənistan liderlərinin üçtərəfli bəyanatı çərçivəsində həll olunacağını bildirib. 2022-ci il döyüş hazırlığı planına uyğun olaraq quru qoşunlarının artilleri bölmələrində atəş tapşırıqları icra olunub, bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Təlimdə artilleriya qurğularının döyüşə və səfər vəziyyətinə gətirilməsi, müxtəlif qoşun növləri ilə qarşılıqlı əlaqədə atəşi idarə etmə və digər suallar məşq etdirilib. Komandir heyətinin çevik qərar qəbul etmə qabiliyyəti, eləcə də hərbi qulluqçuların bili və bacarıqları təkmilləşdirilib. Milli Məclisin yaz sesiyasının növbəti plenar iclasının da vaxtı bəlli olub. Parlamentin növbəti toplantısının aprelin 5-də keçirilməsi nəzərdə tutulur. İclasın gündəliyi yaxın günlərdə açıqlanacaq. Hövsan qəsəbəsində istixanadan xüsusi olaraq əkib becərilən çəkisi 10 kilogram olan 51 ədəd çətənək yolu və çəkisi 2 kilogram olan marihuana aşkar edilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, əvvəllər də narkotiklərin satışı ilə məşğul olduğu üçün dəfələrlə məhkum edilmiş Mahir Rəfiyev saxlanılıb, faktla bağlı əməliyyat tədbirləri davam etdirilir. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin 2023-cü il üçün büdcə layihəsinə əsasən Azərbaycana 9,1 milyon dollar vəsaitin ayrılması planlaşdırılır. Bu barədə Birləşmiş Ştatlar Dövlət Departamentinin dərc elədiyi sənəddə bildirilib. Qeyd olunub ki, gələn il Gürcüstana 88 milyon, Ermənistana isə 23,4 milyon dollar ayrılması nəzərdə tutulur. Rusiyada dolların məzənnəsi fevralın 28-dən bəri ilk dəfə 88 rubldan aşağı düşüb. Bu barədə Moskva birjası məlumat yayıb. Avropa valyutası avroda ilk dəfə olaraq 96 rubla qədər ucuzlaşıb. Moskva vaxtı ilə saat 10:09 olan məlumata görə dollar ucuzlaşmasını 87,7 rubla, avro 96-dan 43 rubla kimi sürətləndirib. Belə saatın əsas xəbərlərini sizinlə bölüşdük. İrəliyən dəqiqələrdə studiyamızın qonağı ilə də söhbətimiz olacaq, birbaşa bağlantılarla da biz mütəxəssislərlə söhbətləşəcəyik. İş ondan ibarətdir ki, bu dəqiqələrdə İstanbulda Ukrayna və Rusiya nümayəndə heyətlərinin görüşü keçirilir. Görüş haradasa 2 saata yaxındır başlayıb. Nəticə bəlli olan kimi bunu sizinlə danışacağıq. Hər halda
Tərəflər görüşməmişdən qabaq Erdoğan'ın, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın saraya daxil olmasını da gördük, çıxışını da izlədik. Orada bir məqam mənim diqqətimi cəlb elədi. Recep Tayyip Erdoğan nümayəndə heyətlərinin qarşısına gələndə, onlarla söhbət eləyəndə çox belə maraqlı bir işarə göstərdi hər iki tərəfə. Müxtəlif ekspertlərin rəylərini oxudum həmin məqamdan sonra. Bədən dilini analiz eləyən şəxslərdən söhbət gedir. Onlar bu işarənin yaxşı bir istiqamətə, sözün əsl mənasında işarə olduğunu bildirdilər. Təxmin ondan ibarətdir ki, əslində hər iki tərəflə müəyyən məsələlər var ki, razılaşdırılıb. Sadəcə o iki tərəf, həm Rusiya, həm Ukrayna tərəfi ikilikdə o razılaşmaları təsdiqləməlidirlər. Və bu baş verdiyi halda sülh gələ bilər, müharibə dayana bilər. Bəli, ötən günkü görüş, daha doğrusu bugün keçirilən görüş ötən gün baş tutmalıydı, dünəndən başlamalıydı. Sadəcə nümayəndə heyətləri İstanbula geç çatdıqlarına görə bugünə ertələndi və bütün diqqətlər keçirilən görüşdədir. Və görüşdən əvvəl də müzakirə edilən əsas məsələlərdən biri o idi ki, tərəflər hansı fikirlərlə, hansı şərtlərlə, təkliflərlə, hansı razılaşmalarla gələcəklər bu görüşə və ortaq bir məxrəc əldə edilə biləcəkmi? Müəyyən mövzularda tam olaraq Rusiya və Ukrayna tərəflərinin razılaşması ehtimal edilmir, amma elə məsələlər var ki, onları həll edə bilərlər atəşkəsin əldə edilməsi üçün, Ukraynada baş verən hadisələrin dayanması üçün, müharibənin dayanması üçün. Bir məqam da var, bilmirəm, hamı bunu gördü yoxsa, bir müəyyən mənada bir təbəssüm gördüm hər iki tərəfin simasında. Sanki artıq onlar da böyük ümidlərlə gəliblər və bəzi şeylərə əmindirlər İstanbulla bağlı, İstanbul görüşü ilə bağlı. Ona görə də mənim çox böyük ümidlərim var bugünkü və sabahki görüşlə bağlı. Tək ki, razılaşma olsun, müharibə dayansın. Çünki indiki məqamda nə dünyaya sərf edir belə bir müharibə, nə Ukraynaya sərf edir, eyni zamanda Rusiyanın da gəl etiraf eləyək ki, gücü tükənib. Ukraynanın dediyinə görə 17 mindən çox hərbiçisi zərərsizləşdirilib. Əlbəttə, onların hər birinin öz açıqlamaları var bu istiqamətdə, hərbi baxımından, eyni zamanda siyasi gedişatı da dəyərləndirirlər. Məsələ həm də ondan ibarətdir ki, müasir dövrdə yaşayırıq, texnologiyanın inkişaf etdiyi bir zəmanədə bu cür müharibənin aparılması heç də ağla sığan deyil, amma təəssüf ki, belə hallar yaşanır. İndi görək, bu danışıqların nəticəsi nə olacaq? Bu arada, elə bu kadrlar, görüntülər gedə-gedə bir məlumat çıxdı qarşıma. Ukrayna Xarici Kəşfiyyat İdarəsinin rəhbərinin açıqlamasıdır. Deyir ki, bugün Rusiya ilə müharibədə dönüş nöqtəsi yaranır. Rusiya prezidenti Vladimir Putin başa düşür ki, müharibəni uzatmaq onun üçün daha böyük uğursuzluq deməkdir. Diplomatik cəbhədəki uğurumuz sülhlə nəticələnə bilər. Ukrayna Silahlı Qüvvələri əks hücum əməliyyatlarını daha 7-10 gün davam etdirsə, bu Putini danışıqlara məcbur eləyəcək güclü təzyiqə çevriləcək. Həmçində vurğulayıb ki, müharibənin qarşıdakı bir ay ərzində bitəcəyi proqnozlaşdırılır. Amma unutmayaq ki, Rusiyada hansısa nəticəni əldə eləməlidir. Tutaq müharibə bitdi, 33 gündə artıq müharibə davam edir. Bu əməliyyatlar bitdi. Nə üçün edirdi bu əməliyyatı? Dəfələrlə qonaqlarımızla danışmışıq. Bunun bir hesabatı olmalıdır, yoxsa yox? Əlbəttə, amma Ukrayna üçün çox ağır nəticələr verə biləcək şərtlərin icra edilməsi də doğru olmalıdır. Məncə, Ukrayna bu qədər mübarizə apardı, bu qədər dirəniş göstərdi. O şərtlər ki, var idi, Donbasla bağlı, Donetsk, Luganskla bağlı ki, Kırımla bağlı. Məncə, Ukrayna bu qədər davam gətiribsə, mübarizə aparıbsa, bütün xalq ayağa qalxıbsa, demək ki, bu şərtlərlə razılaşmayacaq. Bu ilkin ehtimallardır. Nəysə, davam eləyək, birazdan studiyamızın qonaqları ilə ətraflı danışarıq. Rusiya-Ukrayna prezidentlərinin görüşünə ev sahibliyi eləməyə hazırıq. Bunu Türkiyə prezidenti Recep Tayyip Erdoğan Rusiya və Ukrayna nümayəndə heyətləri ilə görüşdə deyib. O bildirib ki, Türkiyə bu məsələdə hər iki tərəflə bağlı ədalətli mövqe tutub. Sizin müzakirələrdə əldə elədiyiniz nəticə növbəti mərhələdə liderlər səviyyəsində təması da təmin edə bilər. Rusiya və Ukrayna prezidentlərinin görüşünə ev sahibliyi eləməyə hazırıq deyə Recep Tayyip Erdoğan əlavə edib. Türkiye olarak barış ve istikrar için bölgemizde ve ötesinde sorumluluk üstlenmekten hiçbir zaman kaçınmadık, kaçınmayız. Adil bir barışın kaybedeni olmayacağına inanıyoruz. Çatışmanın uzaması hiç kimsenin yararına değildir. Bu trajediyi durdurmak tarafların elindedir.
Bir an önce ateşkesin ve barışın sağlanması herkesin faydasına olacaktır. Artık görüşmelerden somut sonuçların alınması gereken bir döneme girdiğimizi düşünüyoruz. Gelinen aşama itibariyle heyet üyeleri olarak sizler tarihi bir sorumluluk üstlendiniz. Tüm dünya sizlerden gelecek hayırlı ve müjdeli haberleri bekliyor. Liderlerinizin yönlendirmesiyle barışın temelini atıyorsunuz. İşinizi kolaylaştıracak her türlü katkıya biz hazırız. Bir daha hatırladık ki, Rusya-Ukrayna nümayəndə heyətləri İstanbul'da görüş keçirirlər. Görüşdən əvvəl Rəcəb Tayyip Erdoğan nümayəndə heyətlərini salamladı və öz fikirlərini bildirdi. İndi görəyin hansı nəticə gələcək. Bir məsələ də var, istəyirəm onu da vurğulayım. Ötən gündən bəri hər kəsə bir təəccüb doğurub. Rusiya telekanallarından birində Rusiya Dövlət Dumasının deputatı Mikhail Zelyaginin Azərbaycanla bağlı təxribatçı fikirlərindən söhbət gedir. Geniş şəkildə bu təhlil edildi və təbii ki, Rusiya tərəfdən bununla bağlı rəsmi reaksiyalar da gözlənilirdi. Vladimir Putin sözçüsü Dmitri Peskov artıq məsələyə münasibət bildirib və qeyd edib ki, bu emosiyalarla bağlıdır və biz çağırış eləyərdik ki, hər kəs öz emosiyalarını cilovlasın, müəyyən bəyanatlara uyğun şəkildə hərəkət eləsinlər və vurğulayıb ki, Azərbaycanla Rusiya tərəfdaş, müttəfiq ölkələrdir. Təbii cilovlasınlar da, yəni biz nə deyirik? Biz öz emosiyalarımızı cilovlaya bilirik. Orada çıxış eləyənlər cilovlaya bilmirmi? Çox maraqlı bir məsələdir. Bu da xüsusi bir detaldır. Danışarıq, qonaqlarımız gəlsin studiyaya. Bu istiqamətdə onlarla da bir fikir mübadiləsi apararıq. Ukraynadan bayaq danışdıq, müharibədən söhbət elədik. Azərbaycanlıların təxliyəsi də davam edir. Deməli, indiyə qədər nə qədər sürücü təxliyə olunub? Əsasən, hansı marşrutlardan istifadə olunur bu təxliyə prosesində? Maraqlı cavablar var, maraqlı istiqamətlər var. Həmkarımız Faiq Kərimoğlu bu barədə danışacaq. Hər vaxtın xeyri olsun, Faiq. Söz səndədir, canlı efirdəsən. Hər vaxtın xeyri olsun, Rəhman. Hər vaxtın xeyri olsun, Fidan. Hər ikinizi salamlayıram. Bəli, dediyiniz kimi, Ukraynadan təxliyə olunan azərbaycanlılar məsələsini daim diqqətdə saxlayırıq. İndiyə kimi 37 nəfər azərbaycanlı artıq Ukraynadan ölkəmizə təxliyə olunub və 2 nəfər də təxliyə olunmağı gözləyir. Və ən əsas məqamlardan biri də ondan ibarətdir ki, bugün bir azərbaycanlı da artıq Azərbaycana təxliyə olunub. Biz təfərrüatları öyrənmək üçün Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyasına gəlmişik. Qurumun ictimai Ümumiyyətlə əlaqələr və marketing şöbəsinin rəhbəri Ruslan bəy indi bizə canlı yayında açıqlama verəcək. Ruslan bəy, xoş gəlmişsiniz canlı yayımıza. İstəyərdim ki, öncə təxliyə olunanlar haqqında məlumatları bizdən paylaşasınız. Məlumat üçün bildirim ki, təxliyə prosesləri, hadisələr baş verdikdən artıq 2 gün sonra, yəni fevral ayının 26-sından başlandı və bütün daşıyıcılarımızdan biz həmin sürücülər haqqında məlumatları topladıq. Həmin məlumatlar əsasında Azərbaycan hökumətindən əlaqələri və danışıqların nəticəsində biz onların təxliyə prosesinə başladıq. Bildirmək istəyirəm ki, həmin dövrdə mən biraz geniş aspektdən yanaşacağım. Həmin dövrdə bizim ən çox sürücülərimiz Kiyev, Xarkov və Çernigov şəhərləri ətrafındaydı ki, hansı ki döyüşlər başlayan ərəfədə o istiqamətdə daha çox cəmləşmişdilər və böyük risk altındaydılar. İlkin mərhələdə biz bu istiqamətləri, həmin sürücülər haqqında məlumatları topladıqdan sonra onların təxliyələrinə başladıq. Bugünə artıq biz deyə bilərik ki, bir sürücümüz dünən təxliyə olundu və həmin sürücü hazırda Bolqarıstan ərazisindədir, Əliyev Arif Nurulluoğlu. Yaxın günlərdə onun vətənə dönəcəyi də gözlənir. Yəqin ki, bir neçə günə o gələcək. Bildirmək istəyirəm ki, biz bununla bağlı koordinasiya olaraq həm Rəqəmsal İnkişaf Nəqliyyat Nazirliyi, həm Xarici İşlər Nazirliyi ilə birlikdə işlərimizi həyata keçirdik və xüsusi bir marşrut müəyyən olundu. Odessa şəhərində cəmləşməklə Moldova, Rumıniya, Bolqarıstan, Türkiyə və Gürcüstan üzərindən ölkəyə gətirilməsi təmin edildi. Bu da təxminən, təsəvvür edin, 5 ölkə və 2600 əlavə olaraq digər ölkələrin də keçidini nəzərə alaq, 3700 kilometrə qədər məsafədir və 5-6 ölkənin sərhəd hüdudlarından keçmək deməkdir. Bu da əlbəttə ki, ortada Avropa İttifaqı ölkələri var, digər ölkələr var. Bununla biz sadələşdirilməsinə nail olduq. Digər bir məsələ var burada. O da nədən ibarətdir? Həmin maşınlar necə təxliyə olunacaq və onların yanacaq təminatı məsələsi vardır. Biz də abad olaraq SOCAR-la
müqavilə imzaladıq, danışıqlar apardıq və həmin danışıqların nəticəsində biz həmin yük nəqliyyat vasitələrini yanacaqla təmin elədik ki, hansı bir ölkə ərazisində də qalmasınlar, rahat bir şəkildə gəlsinlər. Siz bayaq vurguladınız, 33 yük nəqliyyat vasitəsi üzrə 37 bizim sürücümüz artıq təxliyə olunub. Hazırda isə Ukrayna ərazisində bizim 2 sürücümüz, yəni 2 maşına görə 2 sürücümüz var. Onlardan biri Çernigov şəhərindədir, digəri isə Xarkiv şəhərindədir. Ruslan Bey, təşəkkür edirəm, amma sizə bir sualım da olacaq. Rəhman və Fidan, tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, mart ayının 28-də 2 azərbaycanlı sürücü Ukrayna ərazisində, daha dəqiq desəm, Ukraynanın Xarkov şəhərində yaralanmışdı. Mən istəyirəm ki, Ruslan Beydən həmin o 2 yaralanan şəxsin də son durumunun nə yerdə olduğunu öyrənək. İki sürücümüz Xarkov şəhərində yaralanmışdı. Onlar bir müddət həmin şəhərdə xəstəxanada müalicə aldıqdan sonra həm diplomatik korpusumuzun dəstəyi ilə, eyni zamanda bizim diaspora nümayəndələrinin dəstəyi ilə biz o sürücüləri Xarkov şəhərindən Lvov şəhərinə təxliyə etdik. Oradan sonra isə onlar Moldova Respublikasına keçid etdilər. Vəziyyəti nisbətən ağır olan Tahirov Samir hazırda Moldovada müalicəsini alır. Bizim səfirliyin əməkdaşlarına təşəkkür edirik ki, daima onu nəzarətdə saxlayırlar. Digər bir yaralımız isə hazırda öz doğulduğu Masallı rayonundadır və Masallı rayon xəstəxanasında müalicəsini alır. Qeyd etmək istəyirəm ki, hər iki sürücü ilə bağlı həm Xaricdər Nazirliyi, həm Rəqəmsal İnkişaf Nazirliyi, həm də ABAD olaraq biz mütəmadi olaraq əlaqədəyik. Onlara lazım olan həm maddi, həm mənəvi dəstəklərimizi hər zaman göstərməyə hazırıq. Təşəkkür edirəm sizə ətraflı məlumatlarınıza görə və bizə canlı yayıma qoşulduğunuza görə. Rəhman və Fidan, bir daha tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm ki, indiyə qədər Ukraynadan, münaqişə bölgəsindən 37 nəfər azərbaycanlı təxliyə olunub, 2 nəfər təxliyə olunmağı gözləyir, bugün isə 1 nəfərin təxliyəsi həyata keçirilib. Məlumatlarımız bu qədər. Çox sağ ol, Faiq. Təşəkkür edirik, minnətdarıq. Əməkdaşımız Faiq Kərimoğlu birbaşa bağlantıda idi. Ukraynadan azərbaycanlı sürücülərin təxliyəsi prosesi davam edir. Son gedişatı öyrəndi rəqəmlərlə, statistik göstəricilərlə Faiq son məlumatları, informasiyaları bizimlə bölüşdü. Gündəmimiz təbii Rusiya-Ukrayna müharibəsidir və məsələ ilə bağlı siyasi şərhçi Toğrul İsmayılla söhbətləşəcəyik. Hazırda İstanbulda Rusiya və Ukrayna tərəfləri görüşür. Görüş sabah da davam edəcək və müxtəlif yanaşmaları eşitsək, oxusaq, müsahibələri izləsək, görünən odur ki, İstanbulda tarixi görüş keçirilir. Əgər nəticə alınsa, müsbət nəticə, onda bu görüş əlbəttə tarixə keçəcək və illərlə xatırlanacaq bundan sonraki mərhələdə. Hazırda Toğrul İsmayıl Türkiyədədir bildiyimiz qədəriylə. Məsələ, eyni mövzunu Toğrul bəylə müzakirə eləyək. Hər vaxtınız xeyir olsun. Salamlayıram sizləri Ankara'dan. Biz də salamlayırıq. Toğrul bəy, əsas məsələ ondan ibarətdir ki, heç olmasa bir neçə məsələdə kompromis əldə edilə bilsin. Görünən mənzərə ondan ibarətdir ki, hər iki tərəfdə danışıqlara razılaşma əldə etmək fikri ilə gəlib. Bizə görünən tərəf bundan ibarətdir. Təbii ki, bunun pərdə arxası tərəfləri də mövcuddur. Sizcə, bu görüşün hansı nəticə çıxacaq və həmkarım Rəhmanın qeyd etdiyi kimi bu görüş tarixi görüşə çevrilə biləcəkmi? Çox sağ olun sual üçün, təşəkkür edirəm. Yəni, bunu ifadə edə bilərəm ki, İstənilən görüşmə müharibədən çox-çox qat-qat üstündür. Yəni, bunu unutmamaq lazım. Bütün problemlərin müharibə yolu ilə deyil, siyasi yolla həll edilməsində də bir xeyir vardır. Onu ifadə edin. Və Türkiyə bu cəhətdən bu görüşmələrin baş tutması üçün əlindən gələni edirdi və etməyə də davam edir. Əlbəttə ki, bugün İstanbulda başlayan tarixi görüşmə, hətta bunu ifadə edim ki, tarixi görüşmə eyni zamanda tarixi Çırağan sarayında gerçekleşir, Cumhurbaşkanı Çalışma Odasında. Bu çok önemli meselelerden biri. Bu da özüne mahsus bir mesajdır da, yani tarihi yerlerde tarih görüşmelerinin gerçekleşmesi. Tarih olmasının sebeplerinden biri bilirsiniz ki, yani Türkiye daha önce Antalya'daki diplomatik forumda ilk defa olarak Harciler Nazirlerini iki ülkenin bir araya getirebildi ve Rusya'nın uzun müddet görüşmelerin Belarus'ta keçirilməsi məsələsində də Türkiyə diplomatik yollarına, xüsusilə Prezident Erdoğan'ın fəaliyyəti nəticəsində təkrar İstanbulda keçirilməsində, yəni tərəfsiz bir bölgədə keçirilməsində fayda olduğunda burada ifadə etməmizdə gərək vardır.
İndi müzakirələr davam edir. Yəni, önəmli olan bunun davam etməsi. Əsas məsələlər əlbəttə ki, olduqca gəliz və problemlidir. Onların həlli asan məsələ deyil. Rusiyanın tələbləri Ukrayna qarşısında bəlkə də Ukrayna dövləti üçün qəbul olunmaz tələblərdir. Amma həm müharibədəki gedişat, həm müharibənin uzaması, həm tərəflər arasında diyalog bir takım məsələlərdə, bir sıra məsələlərdə ortaq məxrəcə gəlmə şansını verir. Bugünkü görüşmədən də ümidlər var. Ən azından bəzi, bəlkə ilk əsas məsələlərdə deyil, amma ən azından iki ölkə arasındakı bəzi problemlərin həlli məsələsində, məsələn, Ukraynanın, zaten Ukrayna prezidenti Zelenski bu barədə dedi, Ukraynanın tərəfsiz ölkə olması, hər hansı bir təhlükəsizlik qruplarına qatılmaması məsələsi, eyni zamanda Ukraynanın bir nüvə silahı daşıyıcısı ölkə olmamamız silahı və digər məsələlər ən azından bu formatda, bu çərçivədə öz həllini tapa bilir ki, bu da ileriki zamanda görüşmələrin müəyyən mənada gedişatına, belə deyək də, ən üst səviyyədə həlli üçün bir zəmin, bir əsas yarada bilər. Bunu deyə bilərəm. Deməli, Toğrul bəy, məsələ ondan ibarətdir ki, dünya mətbuatında müxtəlif fikirlər yazılır bu görüşlə bağlı. Hətta Rusiyanın müəyyən tələblərindən geri çəkilməsi ilə bağlı da yazılara rast gəlirik biz. Məsəl üçün, onların bir neçəsini səsləndirmək istəyirəm. Rus dilinin hüquqi müdafiəsi ilə bağlı məsələ, tələb geri götürülür. Belə bir söz-söhbət var. Digər bir məsələ NATO ilə bağlıdır. Tərəfsiz olduğunu etiraf edir, danışır Ukrayna. Rusiya bu məsələdə də güzəştə gedir və Avropa Birliyinə Ukraynanın daxil olmasına göz yumur. Yəni, belə söz-söhbətlər, təhlillər var. Nə dərəcədə etibarlı hesab edilə bilər və nə dərəcədə real görsənə bilər bu? Çox sağ olun sual üçün, amma biz bir mütəxəssis olaraq müxtəlif mətbuatlarda olan fikirlərdən daha ziyadə hadisələrin gedişatına və üstcanı bildiyimiz üçün, Ukraynanın üstcanı da bildiyimiz üçün ilk kaynaqlardan mənbələrə etibar edirik. Yəni, ilk kaynaqlar nəyə göstərir? Əlbəttə ki, biz bunu görürük. Yəni, müharibənin öncəsində və gedişatında Rusiyanın Ukrayna olan münasibətində ciddi bir manipülasyon var, söz dəyişimi var, fikir dəyişimi var. Amma burada əsas məsələ Rus dilinin qorunması məsələsi deyil. Yəni, bu əlbəttə ki, biraz Rusiya tərəfindən çox abartılmış və ya şişirdilmiş bir yanaşmaydı. Ukraynada Rus dili rahatlıqla istifadə olunurdu. Hətta mən mütəxəssis olaraq Rusça daha çox programlara, verilişlərinə, konferanslarına qatıldığımız zaman hər zaman Rusça danışırdı və hər hansı bir problem yoxdur. Yəni, aslında bu müharibənin başlanması özü Rusiyanın Ukraynadakı varlığını, Rus dilinin daha doğrusu, təhdid altına salır. Çünki yəni bir növü Ukrayna cəmiyyəti də Rusla və Rusiya ilə bağlı hər şeyi rədd etmə nöqtəsinə gələ bilər. Bunu unutmamaq gərəkir. Halbuki Ukrayna və Rusiya tarix boyu bir-biri ilə bağlantılı olan iki qardaş xalqdır. Öte yandan bunu da ifadə etmək lazımdır ki, yəni digər məsələlər də gedişat dəyişəcək. Rusiya bir neçə dəfə hatırlayırsınızsa NATO-nun geri çəkilməsi və digər məsələləri gündəmə gətirdi. Amma müharibə başlayandan sonra bu müharibədə, məsələn, Ukraynada yox biolojik mərkəzlərin, biolojik silah mərkəzlərinin, nüvə silah mərkəzlərinin və digər şeyləri söyləməyə başladı. Öte yandan Ukrayna dövlətinin faşistlərin yönətdiyini, Zelenski hökumətinin tanınıb-tanınmaması kimi məsələləri də gündəmə gətirdi. Təbii ki, hər bir dövlətin, müstəqil dövlətin, hətta Birləşmiş Millətlər üzvü olan dövlətin böyük və kiçik olmasından asılı olmayaraq tam hüquqlu bir dövlət olduğu müasir beynəlxalq münasibətlər sistemində Birləşmiş Millətlərin əsaslarında qeyd olunub. Dolayısıyla hər hansı bir dövlət istənilən şəkildə, istənilən təhlükəsizlik mexanizmalarına və ya beynəlxalq strukturlara üzv ola bilər. Yəni, bunlar əgər Birləşmiş Millətlərin qərarlarına zidd deyilsə və ya Avropa Birliyi, belə deyək də, Avropada olan dövlətlər üçün aldığı ortaq qərarlara zidd deyilsə, bu fəaliyyətlər var. Xatırlatım ki, hətta mən sizə açığını söyləyim, yəni Azərbaycanla Türkiyə Şuşa memorandumunda belə yəni bu münasibətləri qurarkən yenə beynəlxalq hüququ önə çıxararaq bunu ifadə edirlər. Çünki bunlar bugünkü beynəlxalq münasibətlər sisteminin təməl məsələlərdir və təməl problemlərdir.
Amma Rusiyanın hal-hazırda etdiyi hərəkət bu təməl prinsiplərə ziddir və beynəlxalq hüququ ciddi şəkildə sarsmışdır və sarsmağa davam edir. Dolayısıyla bir çıxış yolu lazımdır və vacibdir. Və bu səbəbdən də yavaş-yavaş, özəlliklə əgər Ukrayna ki yavaş-yavaş onu da görürük, cəbhə xəttində uğurlar əldə etməyə başlarsa, ki gözlənənin tam əksinə oldu, Rusiya həmən uğur qazanacağını düşünürdü, amma əksi oldu, müharibə artıq bir aydan çoxdur, davam edir və ciddi bir nəticənin var olduğunu görmürük və beynəlxalq ictimaiyyət də bu müharibə sahəsində ölən və ya öldürülən sivillərin, yəni uşaqların, qadınların, yaşlıların və digər vətəndaşların sayının artması ilə birlikdə tepkiləri və ya etirazları get-gedə artmaqdadır. Bu da Rusiya üçün xoşa gəlməyən hadisədir. Yəni demək olar ki, beynəlxalq izolyasiya ilə qarşı-qarşıla bilir. Ona görə çıxış nöqtəsi lazımdır və bu çıxış nöqtəsində də Rusiya təbii ki, bu görüşmələr sayəsində də yeni fikirlər ortaya ataraq yavaş-yavaş, bəlkə də Türkiyənin vasitəsilə, bəlkə başqa ölkələrin aracılığı ilə ki, inanıram ki, Türkiyənin bu məsələdə rolu aktiv olacaq. Hətta Azərbaycanı da unutmamaq gerekir. Çünki Azərbaycan da aktiv rol alır bu məsələdə. Bu vasitə ilə bir çıxış yolu əldə edərək danışıqlarla bu məsələni tamamlaya bilər deyə düşünürüm. Toğrul bəy, nümayəndə heyətləri arasında ilk görüş keçirilən ərəfədə artıq bu fikir formalaşmışdı ki, inanılırdı, Zelenski ilə Putin görüşsə, bəlkə nəsə həll edilə bilər. O görüşdən bu tərəfə artıq bu dördüncü görüşdür ki, keçirilir İstanbulda və hələ də ümid var ki, bəlkə liderlər səviyyəsində görüş keçirilsin. Çünki buradan bir nəticə əldə ediləcəyi gözlənilir. Sözü gedən İstanbul görüşündən sonra, buradakı nümayəndə heyətlərinin danışıqlarından sonra sizcə ümid varmı ki, prezidentlər görüşsün və bu nə isə həll eləsin? Çox sağ olun, gözəl sualdır. Amma bunu ifadə edim ki, əlbəttə, bəlkə İstanbul görüşünün bu görüşmənin təməlini qura bilər, yarada bilər. Amma ümumiyyətlə, dövlət başçılarının görüşməsi nihai görüşmədir, yəni son görüşmədir. Bu səbəbdən onun üçün müvafiq, yəni uyğun bir zəminin hazırlanması gerekir. Yəni bu görüşmə, İstanbul görüşdə mənə elə gəlir ki, bunun üçün ciddi bir zəmin yarada bilər. Çünki burada sadəcə tərəflər görüşmür, eyni zamanda Türkiyənin də arabuluculuğu var. Tərəfləri yaxşı tanıyan bir ölkədir Türkiyə və hər iki tərəflə də, hər iki ölkədə də müsbət diyaloq çərçivəsindədir. Məsələn, Qərb bu problemi Türkiyə yaratmadı həm Rusiya üçün, həm Ukrayna üçün və Ukraynanın beynəlxalq hüquqdan hərəkətlə torpaq ərazi bütünlüyünü tanıyır Türkiyə. Eyni zamanda Rusiyanın problemini, dərdini anlayır. Amma bununla birlikdə dediyim kimi bu məsələdə də aktiv rol alır və sanksiyalara qatılmır. Dolayısıyla tərəfsizlik məsələsində və ya vasitəci olma məsələsində Türkiyənin mövqeyi olduqca açıq və güclüdür. Amma dediyim kimi, bir daha təkrar edim, liderlər görüşməsi nihai görüşmədir, son görüşmədir. Bunun üçün platformanın, zəminin hazır olması gerekir. Bunun da hələlik istər cəbhə xəttində, istər bu görüşmələrin sonucunda ortaya çıxan nəticələr sonunda deyə biliriz. Yəni, bu görüşmə gerçəkləşə bilir. Hələlik belə bir şeyin olduğunu görmürəm. İnşallah İstanbuldan olumlar, müsbət mesajlar gələrsə, biz bir şeyləri yorumlaya bilərik və ya açıq şəkildə açıqlaya bilərik. Biz danışarkən ekranın bir hissəsində hazırda görüşün keçirildiyi sarayın ərazisi nümayiş etdirilir. Görüş hələ davam edir. Toğrul bəy, canlıdır görüntülər, bir daha vurulayım. Toğrul bəy, Beşiktaş bölgəsidir. Aha. Orada çox gözəl tarixi saraydır, Çıraq sarayı. Və burada Türkiyə prezidentinin rezidensiyası var, çalışma yeri var. Mən də olmuşum o yerdə və çox gözəl məkan, tarixi məkan. Gözəlliyinə söz yox, təbii, görsənir. Amma mənim sizə tamam başqa bir sualım var. Bu görüşdə tərəflər bir razılığa gəlsələr, burada hər hansısa bir ölkənin zamin durmağına ehtiyac varmı? Və belə bir məsələ olarsa, Türkiyə zamin dayanacaqmı? Hər iki tərəfə bələd olan bir ölkə kimi? Çox təşəkkür edirəm sual üçün. Yenə bu da maraqlı sualdır. Hər halda izləyicilərimiz maraqlı olacaq. Bunu söyleyeyim ki, Ukrayna zaten zəmin ölkə məsələsini dilə gətirir. Görüşdən də öncə.
İndi burada əsas məsələ zəmanətin nə olacağını, necə olacağı məsələsidir. Yəni, hər ölkənin özünün bir baxışı var bu məsələdə. Məsələn, sadəcə zəmanət istəyən ölkə deyil, eyni zamanda zamin olacaq ölkə də nə anlama gəlir. Yəni, belə bir zəmanətin zamanında Ukrayna verildiyini xatırlatmaq istəyirəm. 1994 Budapeştdə da qərara alınan, yəni bir tərəfdə Amerika Birləşmiş Ştatları, İngiltərə, digər tərəfdən Rusiya Federasiyası, təbii ki, Ukraynada daxil olmaqla belə bir memorandum qəbul etmişlərdir. Bu memorandum sayəsində Ukraynanın torpaq ərazi bütünlüyü nəticəsində, yəni onun təminatı nəticəsində əlindəki atom silahları Rusiya devredilmişdi. İndiki zəmanətin nə olacağı məsələsi var. Əlbəttə burada birinci dərəcədə Ukraynanın, təbii ki, Ukrayna tərəfi ki, görüşdüyüm oradakı yetkililərlə, səlahiyyətli şəxslərlə, buradakı təmsilciliklər və digər məsələlərlə, oradakı mütəxəssislərlə görüşdüyümüzün nəticəsi, mənim şəxsi qənaətim, nəticəm, Ukrayna müharibə sonrasında yaranmış vəziyyətdə özünün torpaq bütünlüyünün təminatını istəyir. Yəni, NATO üzv olmayacaq, amma bunun özünün təhlükəsizliyini təmin edilməsi üçün qarantör dövlətlərin olmasını istəyir. Bunun arasında, bu ölkələr arasında başta Türkiyəni də görmək istəyir Ukrayna. Hansı ölkələr dedik, ola bilər? Bu Amerika Birləşmiş Ştatları ola bilər, bu İngiltər ola bilər, bu Türkiyə ola bilər. Ya söyləm arasında Almanya ola bilər, bu sözləri geçir. Yəni dünyanın güclü dövlətlərindən gedir, təbii ki, söhbət gedir. Amma burada unutmamaq üçün bizim üçün maraqlı olan Türkiyənin adının geçməsidir. Bu qarantörlük məsələsinə Türkiyə əlbəttə ki, hazır bir ölkədir. Yəni, istər diplomatik təcrübəsi, istər siyasi təcrübəsi, istər bölgəni bilməsi nöqtəyi nəzərindən, bölgəsəl güc olma nöqtəyi nəzərindən, eyni zamanda təbii ki, bölgədə ən güclü ordulara sahib olma nöqtəsindən Türkiyə belə bir zəminin verilməsinə və ya təminatın təmin edilməsinə hazır bir ölkədir. Amma dediyim kimi, bu məsələ də tərəflər arasında müzakirə edilməsi gərəkir. Çünki sadəcə Ukraynanın istəyi doğrultusunda deyil, eyni zamanda bu görüşmələr birisi çox tərəfli olduğu üçün həm Rusiyanın, həm Türkiyənin, həm də digər ölkələrin də, Birləşmiş Millətlərin də qərarları çox-çox vacibdir. Toğrul bəy, çox sağ olun, çox maraqlı fikirlər səsləndirdiniz. Siyasi şərhləriniz bizim üçün dəyərli idi. Uğurlar sizə fəaliyyətinizdə. Tamaşaçılarımız üçün bildirim, siyasi şərhçi Toğrul İsmayıl birbaşa bağlantıdaydı. Rusiya-Ukrayna nümayəndə heyətlərinin İstanbulda görüşü davam eləyir. Görüşlə bağlı gələ biləcək nəticələr ətrafında biz də müzakirə apardıq. Bu arada Rəhman, mən Toğrul bəydən prezidentlər səviyyəsində görüşün keçirilib-keçirə bilməyəcəyinə bağlı bir fikir aldım, sual ünvanladıq. Və məsələ ilə bağlı Rusiya Federasiya Şurasının sədri Valentina Matveyenkanın bir açıqlaması var. Deyib ki, hələlik bu cür görüşün keçirilməsi üçün bir əsas yoxdur və səbəb kimi onu göstərir ki, Ukraynanın konkret mövqeyi nümayiş edilmir. Məntiqlə və normalda belə olmalıdır. İndi nümayəndə heyəti görüşür, ardıcıllıq əgər görüş davam edəcəksə, xarici işlər nazirləri səviyyəsində olacaq. Hər olacaqsa təbii ki. Hə, ondan sonra artıq prezidentlərin görüşü baş tuta bilər. Biz mövzuya davam edəcəyik. Davam edirik. Ukrayna Müdafiə Nazirliyi cəbhə bölgəsindəki son durumla bağlı operativ məlumat yayıb. Rəsmi informasiyaya əsasən son sutkada Rusiya qoşunlarının hər bir istiqamətdə hücumları dəf edilib. Qeyd edək ki, bugün Rusiya-Ukrayna müharibəsinin 34-cü günüdür. Ölkənin müdafiə qüvvələri şərq, cənub-şərq və şimal-şərq istiqamətlərində əməliyyatları davam etdirir. Son sutkada Rusiya qoşunlarının hər bir istiqamətdə hücumları dəf edilib. Bəzi ərazilərdə qoşunlarımız uğurlu əks-hücum əməliyyatları keçirir. Qarşı tərəf məkirli şəkildə raket və bombalardan istifadə edir. Ötən gün ərzində Donetsk və Lugansk istiqamətlərində Rusiya qüvvələrinin 7 hücumu dəf edilib. 12 tank, 10 piyadaların döyüş maşını, 3 motorlu texnika məhv edilib. Həmçinin 8 təyyarə, 3 helikopter, 4 pilotsuz uçuş aparatı, 2 qanadlı raket vurulub. Rusiya Federasiyası Silahlı Qüvvələri xüsusi hərbi əməliyyat keçirməyə davam edir. Bunu Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor İqor Konashenkov bildirib.
Martın 28-ci axşam saatlarında yüksək dəqiqlikli havadan buraxılan qanatlı raketlər Rivensk vilayətinin Klevan kəndi yaxınlığında böyük yanacaq bazasını məhv edib. Gecə saatlarında Rusiya aerokosmik qüvvələrinin hava hücumundan müdafiəsi Çernobayevka kəndi ərazisində Ukraynaya məxsus 3 pilotsuz uçuş aparatını məhv edib. Operativ taktiki təyyarələr Ukraynanın 68 hərbi obyektini vurub. Bunlar arasında 3 komando məntəqəsi, 4 zenit raket kompleksi, o cümlədən 3 Buk M1 və 1 OSA, 1 radiolokasiya stansiyası, 5 reaktiv yayılım atəşi sistemi, 2 sursat anbarı, 3 yanacaq və sürtkü materialları anbarı və Ukrayna ordusunun avadanlıqlarının cəmləşdiyi 19 ərazi var. Maraqlı bir xəbər çıxıb qarşıma, istəyirəm həm səndən, həm də tamaşaçılarımızla bölüşüm. Independent-də yer alıb xəbər, deməli, müsahibə verib Dmitri Kuleba, Ukraynanın Xarici İşlər Naziri, deyir ki, İstanbulda danışıqlarda iştirak edən nümayəndə heyətinə Rusiya nümayəndə heyəti ilə müzakirələrdə yeyib içməmək barədə xəbərdarlıq edilib. Məncə normal xəbərdarlıqdır, heç buna ehtiyacı yox idi. Danışıqlar vaxtı başqa bir iş görməyə, hətta qidalanmağa belə vaxtları olmayacaq, amma onların təhlükəsizliyi çox ciddi şəkildə təmin edilib. Mən bildiyimə görə Türkiyə mətbuatı yazmışdı ki, Ukrayna nümayəndə heyəti Beşiktaş ərazisində oteldə qalır və ərazi çox ciddi şəkildə nəzarətdədir. Təhlükəsizlikləri tam təmin edilməsi üçün bütün bu addımlar Əlbəttə, atılıb. Əlbəttə, görüş Moskvada baş tutsaydı və yaxud Belarusda olsaydı, heç olmasa deyərdik ki, hə, belə bir ehtimal var, amma Türkiyədə keçirilir və sən dediyin kimi təhlükəsizliyin məsələləri burada maksimum qorunur. Yaxşıdır demiblər, öz-özlə yemək aparırlar. Davam edək. Rusiya xeyriyyəçiliyi ilə məşğul olmaq Avropaya pulsuz qaz göndərmək niyyətində deyil. Bunu Amerikanın PBS teleşirkətinin efirində Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O qeyd edib ki, qərb dövlətləri əslində Rusiyaya qarşı geniş miqyaslı iqtisadi müharibəyə başlayıb. Rusiya xeyriyyəçiliklə məşğul olmaq və Avropanı öz təbii qazı ilə pulsuz təmin etmək niyyətində deyil. Moskva Avropa İttifaqının bu cür tədarükü rublə ödəməkdən imtina edəcəyi təqdirdə vəziyyəti öyrənəcək və əlavə qərarlar qəbul edəcək. Bu fürsəti rədd edəndə nə baş verəcək bilmirəm. Yekun qərardan xəbər tutan kimi nəyin edilə biləcəyini araşdıracağıq. Lakin biz qətiyyən bununla bağlı xeyriyyəçiliklə məşğul olmaq, Qərbi Avropaya pulsuz qaz göndərmək niyyətində deyilik. Ödənişi yoxdursa, qaz da yoxdur. Qərbi Avropa ölkələri, Amerika Birləşmiş Ştatları, Kanada, Avstraliya faktiki olaraq bizə qarşı ticarətdə, iqtisadiyyatda müharibə aparır. Əmlakımızı zəbt edir, pulumuzu ələ keçirir, maliyyə əlaqələrimizi əngəlləyir. Biz Rusiyada özümüzə qarşı müharibəni hiss edirik və biz yeni reallığa uyğunlaşmalıyıq. Bu rubl məsələsi ortaya çıxandan sonra, hansı ki Vladimir Putin dedi, biz satdığımız qazın pulunu rublə alacağıq, müxtəlif söhbətlər yarandı. Əslində bu heç asan deyil. Çünki ortada müqavilə var. G7 ölkələrinin rəsmi şəxsləri açıqlama verdilər. Dedilər ki, satırlar satılsınlar, satmırlar özləri bilərlər. Biraz kobud alındı bu ifadə. Müqavilə nədirsə, yəni müqavilədə dollarla ödəniş həyata keçirilməlidirsə, biz bunu həyata keçirdəcəyik. Yəni, əgər istəyirlərsə rublə ödəyək, məcburdurlar ki, müqavilənin qaydalarını postsunlar. Bu da böyük bir skandala səbəb ola biləcək amildir öz-özlüyündə. Müqavilədə nə yazılıbsa, o da icra edilməlidir. Amma Rusiyadakı maliyyə böhranı və hazır ki, vəziyyəti rublun vəziyyətini biz nəzərə alsaq, Rusiyada artıq bu fikirləri ifadə etməliydi. Amma onu da vurğulayaq ki, Avropada qaz böhranı yaşanır. Bilmirəm, nə qədər onlar davam etdirə bilərlər. Alternativlər fikirləşirlər. Sözün açığı, mən də o kəmərlərin keçdiyi ərazilərin xəritəsini gözümün qabağına gətirirəm. Bilmirəm, necə təmin edə bilərlər, nə cür Avropanı qazla təmin eləmək mümkündür Rusiyasız. Amma mümkün deyil. Belə başa düşülür ki, hələliyi mümkün deyil. Çünki alternativ variantlar var. Məsələn, alternativ enerjidən istifadə edə bilirlər və eləyirlər də. Məsələ ondan ibarət ki, bu baha başa gəlir. Rusiyanın qazını almaq onlar üçün daha sərfəlidir. Finans siyasətdə eşitdiklərimi təbii ki deyirəm, bəzi oxuduqlarımı deyirəm, sərhəd məhdudiyyət yoxdur. Hər şeyə bir çarə tapmaq mümkündür əslində. Bəlkə də Avropa ölkələri, xüsusən də Rusiyaya sanksiya tətbiq edən ölkələr bütün bunların hamısını götür-qoy ediblər. Ona görə bu qədər bəzi məqamlarda rahat görsənirlər.
Devam edelim. Demeli, Rusya Xarici İşler Nazirliği Latviyanın bu ülkedeki səfirliyinin 3 diplomatını arzu olunmaz şəxs elan edib. Latviyanın Xarici İşler Naziri özü bu barədə məlumat verir və deyir ki, Rusiya Federasiyası 3 Latviyalı diplomatı Moskvadakı səfirliyimizdən əsassız olaraq xaric edir. Və itkilər barədə danışaq. Rusiya Silahlı Qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin yeni sayı bəlli olub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebook'da məlumat yayıb. Eyni zamanda Rusiya Müdafiə Nazirliyi də son rəqəmləri təqdim edib. Grafik təsvirlərə diqqət yetirək və onun üzərində danışaq. Deməli, Rusiya Müdafiə Nazirliyi Ukraynanın itkiləri ilə bağlı məlumat yayır. Hərbiçilərin itkisinə bağlı informasiya yoxdur, amma texnika baxımından bu məlumatlar əks olunub. Rusiya Müdafiə Nazirliyi qeyd edir ki, 1738 tank və digər zirehli texnika, 726 artilleriya və mina atan, 1592 avtomobil texnikası, 181 yars, 159 hava hücumundan müdafiə zenit raket kompleksi, 123 hərbi təyyarə, 74 hərbi helikopter, 311 pilotsuz uçuş aparatı, 86 radiolokasiya stansiyası məhv edilib. Rusiya Müdafiə Nazirliyi Ukraynanın itkilərinə bağlı bu rəqəmləri, bu məlumatları səsləndirib. 14 deyirəm. 34 gün ərzində Ukrayna Müdafiə Nazirliyi iddia edir ki, 17200 Rusiya hərbiçisi zərərsizləşdirilib, öldürülüb. 597 tank və 1710 ZTR-in zərərsizləşdirilməsindən söhbət gedir. 303 artilleriya qurğusu var. Bu siyahıda 1178 avtomobil texnikası məhv edilib. 96 yayılma ateşli raket sistemləri sıradan çıxarılıb. 54 hava hücumundan müdafiə zenit raket kompleksi məhv edilib. 127 hərbi təyyarə, 129 hərbi helikopter və 71 pilotsuz uçuş aparatı, hansı ki Rusiyaya məxsus olan aparatlardan söhbət gedir, Ukrayna tərəfindən zərərsizləşdirilib. Bu arada İstanbulda keçirilən Rusiya-Ukrayna danışıqları zamanı Rusiya nümayəndə heyəti Rus əsgərlərinin işgəncə videolarının yayılmasına bağlı Ukrayna heyətinə öz etirazını bildirib. Deməli, APA'nın Türkiyə müxbiri xəbər verir bu barədə. Rusiya nümayəndə heyətinin üzvü Vladimir Medinski mətbuatı açıqlamasında bu fikirləri səsləndirib, qeyd edib ki, yox, görüş bitmiyib, sadəcə görüşə münasibətdə bildirib Vladimir Medinski, Rusiya nümayəndə heyətinin üzvü. Qeyd edib ki, Ukrayna tərəfi etirazı qəbul edərək məsələni ciddi şəkildə araşdırmağa və günahkarları cəzalandırmağa söz verib. Amma görüşün bitməsi ilə bağlı hələ ki xəbərə rast gəlməmişəm. Maraqlı açıqlamaydı, amma biz eyni zamanda Ukraynada mülki şəxslərin də öldürülməsinin, raket nəticəsində öldürülməsinin şahidi oluruq, sonra mülki binaların vurulmasının şahidi oluruq. Uşaqların da sayı açıqlanmışdı, neçə uşaq dünyasını dəyişib. Təəssüflər olsun ki, dəqiq rəqəmi xatırlamıram. Bundan bağlı qrafika var, varsa təqdim edək tamaşaçılara. Rusiyanın Ukraynaya hərbi müdaxiləsi nəticəsində həlak olan mülki şəxslərlə bağlı qrafik təsdirdir və uşaqların ölümündən danışdıq, 144 uşaq, nə az nə çox, 144 uşaq ölüb, 220 uşaq yaralanıb. Bu məlumatı da Ukrayna Ali Radasının insan hüquqları üzrə müvəkkili Lyudmila Denisova bildirib. Qrafik təsvirdən də göründüyü kimi Kiyev vilayətində 68, Kiyev şəhərində 16, Xarkovda 49, Donetskda 54, Çernigovda 38, Nikolayevda 30, Luganskda 28, Xersonda 25, Zaporojyada 22, Jitomirdə 15, Sumıda isə 15 uşaq xəsarət alıb. Mariupolda ölən və yaralanan uşaqların sayı dəqiq bilinmir. Hazırda bu istiqamətdə iş aparılır. Qeyd edək ki, bir müddət əvvəl şəhər meri Vadim Boyçenko bildirmişdi ki, müharibə başlayanlar indiyə qədər şəhərdə 210 uşaq olmaqla 5000-ə yaxın insan həlak olub. Xatırladaq ki, UNICEF-in məlumatına görə Ukraynada müharibədə 4 milyondan çox uşağın təxliyəsi artıq baş tutub. Müharibənin fəsadları müxtəlif sferalarda özünü biruzə verir. Biz Rusiya-Ukrayna müharibəsi ilə bağlı çalışırıq ki, bütün istiqamətləri sizin diqqətinizə çatdıraq, gələn yeni xəbərləri emal eləyək və sizinlə bölüşək. Bu arada bir açıqlama da var, Dmitri Peskov səsləndirib. Deməli, Kreml tərəfləri
Qarabağa dair çılğın tərzdə fikir bildirməməyə çağırır. Daha doğrusu Kreml tərəfləri Qarabağa dair çılğın tərzdə fikir bildirməməyə çağırır. Rəsmi Moskva vəziyyəti normallaşdırmaq istiqamətində səy göstərir. Peskov jurnalistlərlə görüşü zamanı bu fikirləri səsləndirib. Mariupolla bağlı canlı görüntülər olmalıdır. Bilmirəm, təqdim edə bilirik, yoxsa görüntülərdir. Canlı görüntülər deyil, sadəcə bu video materialı istərdik sizinlə bölüşək. Mariupol verilən məlumatlara görə və gördüyümüz qədəri ilə yer üzündən demək olar ki, silinib. Yəni, həftələrdir mühasirədədir. Əvvəlki Mariupoldan əsər əlamət qalmayıb. Bir neçə gün qabaq bir müqayisə videosu paylaşılmışdı dronlarla bağlı. Gördün yəqin ki, sosial şəbəkələrdə. Çox gözəl əslində şəhər olub. Əvvəlki halı və indiki halı. Dəhşətli görüntülərdir. Bir daha vurğulayaq ki, həftələrdir uzun müddətdir mühasirədə qalan Mariupolun dronla çəkilmiş görüntülərini hazırda ekranlarda görürük. İnsanların əksəriyyəti təxliyə olunub və ya hansısa formada qaçıb çıxıb gedib Mariupoldan, amma orada qalan insanlar da var. Hətta bir ara belə bir söhbət var idi ki, Mariupoldan digər şəhərlərə gedən yollar ki, yoxdur. Müəyyən körpülər var, müəyyən istiqamətlər var. Rusiya silahlı qüvvələri həmin istiqamətləri bilərəkdən dağıdıblar. Məsəl üçün, körpüdürsə körpünü partladıblar, yoldursa yolu dağıdıblar və s. Ona görə də insanların, məsəl üçün, Mariupoldan çıxması çox çətinləşib. Bəzi məqamlarda heç mümkün deyil. Bir yer tapırlar, orada daldalanırlar, müəyyən mənada qorunmağa çalışırlar. Bu müharibə dövrü ərzində 34 gündür ki, Rusiya-Ukrayna müharibəsi davam edir və hər gün, bəlkə də hər saat başı biz görürük ki, Vladimir Zelenski, Ukrayna prezidenti müraciət edir Avropa ölkələrinə, müxtəlif ölkələrə və Ukraynadakı vəziyyətlə bağlı çağırış edib. Bilir ki, onlar müharibə aparmaq istəmirdilər, amma məcburdurlar ki, bu müharibəni etsinlər və Rusiyanı dayandırmaq üçün sanksiyaları artırmaq istiqamətində də fikirlər səsləndirir, çağırışlar edir. Zelenskinin Danimarka deputatları qarşısında da çıxışı olmalıydı. Çıxışa bu danışıqlara hazırlıq gedir. Görüntülər, bu hazırlıq prosesinə bağlı görüntülər hazırda ekrandadır. Siz də görürsünüz. Canlı görüntülərdir. Və bu parlamentdə təbii Zelenski yəqin ki, Danimarkaya getməyəcək, video konferans formatında çıxış eləyəcək. Məsəl üçün, müharibə başlayandan bəri indiyə qədər Amerika Birləşmiş Ştatlarının senatında çıxış eləmişdi video formatda. Hətta onu alqışlamışlar orada durub, xatırlayırsansa. Fərqli ölkələrin parlamentlərində çıxış edib, dəqiq adı yadıma gəlmir, yanlışlıq etməyim deyə ölkə adı vurgulamıram. Yəni, bu çıxışda nələr danışılacaq, necə müraciət olunacaq? Təbii, çıxışdan sonra məlumatları sizinlə bölüşəcəyik və ya ilə canlı-canlı anlayacağımız formada sizinlə danışarıq və ya studiyamızın qonaqları ilə mövzunu müzakirə edəcəyik. Düzdür, vaxtımız çox qalmayıb, amma təxminən 8-10 dəqiqə ərzində biz Rusiya-Ukrayna müharibəsində hazır ki, vəziyyəti müzakirə edəcəyik. Qonağımız Alparslan İmamquludur. Xoş gəlmişsiniz studiyamıza. Xoş gördük sizi və biz istəyərdik ki, müharibənin son gedişatı ilə bağlı prosesləri dəyərləndirək. Dedik, Rusiya-Ukrayna müharibəsinin 34-cü günüdür. Siyasi baxımından biz şərhlər aldıq, veriliş ərzində müzakirələrimiz oldu. Hərbi baxımından dəyərləndirsək əgər, nə deyə bilərik? Məsələn, müxtəlif mətbuatlarda kəşfiyyat məlumatlarına əsaslanaraq hətta qeyd edirlər ki, Rusiya tərəfi öz hərbi strategiyasını dəyişir. Bu fikir dəyişib. Bu fikir sizcə öz təsdiqini tapıb, yoxsa yox? Daha çox öz hərbi taktikasını dəyişdirməyə məcbur qalıb qarşılaşdığı dirənclə əlaqədar olaraq. Üzr istəyirəm, bax, bu dəqiqələrdə də məlumat bu dəqiqə çıxdı xarici mətbuatda. Bu dəqiqələrdə də Ukraynanın bəzi şəhərlərinə raket zərbələri endirilir və artıq müxtəlif şəhərlərdə hava həyəcanı siqnalı çağırılır, səsləndirilir. Təbii ki, Rusiyanın konvensional əsasda döyüş tərzindən ziyadə hal-hazırda uzaq vuran raket və artilleri vasitələrinin istifadə etməsi, hərbi hava qüvvələrinin bombardımancı təyyarələrindən istifadə etməsi, təbii ki, bu beynəlxalq arenada da bir növü bir vəhşilik olaraq qarşılanır. Çünki bütün bu etdikləri daha çox sivil əhaliyə qarşıdır. Və eyni miqyasda sivil əhalinin Rusiya qarşı bir kini və bir nifrəti və bundan istifadə edən Qərb bütün
bəhs olunan Ukraynanın, xüsusən də əli silah tutan 15 milyon civarında insanların silahlandırılması, bu da o deməkdir ki, Rusiya daha da çətin bir vəziyyətə düşmüş olur. Və bu silahlandırma sadəcə fərdi silahlar deyilsə, əgər antitank, tank əleyhinə vasitələr və alçaq hündürlük hava hücumundan müdafiə vasitələri olunca, təbii ki, burada xalq burada ciddi bir direniş göstərəcək. Bunun da yanında qərbdən təlimatçılar gəlir ki, bunu da biz mediada da gördük, xüsusən də Amerika Birləşmiş Ştatlarından bir sıra ölkələrdən ehtiyatda olan zabitlərin bir təlimatçı olaraq gəlib orada müəyyən təlimlər verməsi. Düşünün, yəni normalda biz 850 mini ordusu və 200 mini ordusu olan bir dövlətləri müqayisə edə bilmirik artıq. Artıq 15 milyonluq əli silah tutan, yəni ümumən 43 milyonluq bir Ukraynanın 15 milyon əli silah tutan olaraq qiymətləndirilir ki, bunun silahlandırıla bilməsi halında Rusiya nə dərəcə çətin bir vəziyyətdə düşmüş olacaq. Hazırda Danimarka parlamentində Volodymyr Zelenskinin çıxışını biz təqdim edirdik bir ekranın bir hissəsində. Tamaşaçılar bilsin ki, görüntülər canlıdır və hazırda Volodymyr Zelenski Danimarka parlamentində çıxış edir. Çıxışın mətnini yəqin ki, proqramımızın növbəti hissəsində danışarıq. Hər dəfə ekspertlər deyirlər ki, Rusiya ciddi nəticələr əldə edə bilmir. Ümumiyyətlə, biz Rusiyanın Ukraynaya hücumunda nəticəni necə hesablamalıyıq və ya necə görməliyik ki? Rusiyanın əldə etmək istədiyi nəticə bu hərbi nəticədən ziyadə iqtisadi nəticələrdir. Xüsusən də Qaradəniz sahillərinin bir şəkildə ilhaq edilməsi və yaxud da işğal edilməsi, siyasi iradənin dəyişdirilməsi. Mövcud vəziyyətdə baxmayaraq ki, artıq bir aya yaxın zaman keçib, siyasi iradə dəyişdirilə bilmir. Qaradəniz sahillərində tam olaraq hakim vəziyyətə gəlməmiş durumdadır və Rusiya ələ keçirməyi düşündüyü və yaxud keçirdiyi ərazilərdə belə hakim sayılmır. Çünki davamlı olaraq zirehli texnikalarının, onun şəxsiyyətinin bir şəkildə Ukrayna silahlı qüvvələri tərəfindən, o cümlə Ukrayna xalqı tərəfindən zərərsizləşdirilməsinin şahidi oluruq. Burada bir sual da mənə maraqlıdır. Fidan, üzr istəyirəm. Buyur. Bax, indi görüş gedir də İstanbulda. Rusiya və Ukrayna nümayəndə heyətləri görüşürlər. Eyni zamanda məlumatı da çatdırdıq ki, hazırda Ukraynanın bəzi qərb şəhərləri raket atəşinə məruz qalır. Bu nə deməkdir? Digər tərəfdə görüş keçirilir. Müharibə meydanında isə raketlər daha intensiv formada şəhərlərə atılır. Bu deməkdir ki, bu görüş sayılmır. Yəni, görüş ola bilməkdən ötürü ən azından bir humanitar atəşkəsin olması lazımdır. Humanitar atəşkəsin olmadığı bir vaxtda tərəflərin aqressiv olaraq qarşılıqlı döyüş sahəsində bir-birinə qarşı durması iki məqam var. Ya siyasi iradələrlə döyüşən güclər arasında bir qopukluq var, digər məsələ, tərəflər bir şəkildə bu sülhə yanaşmır. Məsələ həm də ondan ibarət ki, bu humanitar atəşkəs necə əldə edilə bilər? Nə olmalıdır axı? Bu görüş, siz özünüzə qeyd edirsiniz ki, onda görüş sayıla bilməz əgər orada müharibə gedirsə və daha kəskin formada davam edirsə. Tarixdən bugünə istənilən müharibələrdə, döyüş sahəsində təbii ki, tərəflər döyüşür. Döyüşün gedişatında yaralıların təxliyə edilməsi, şəhidlərin bir şəkildə alıb prosedur gərək işlərin yapılması və yaxud da deyək ki, zayiət olanların bir şəkildə döyüş sahəsindən uzaqlaşdırılması. Bunlar olub davamlı olaraq. Amma burada iki tərəf görüşə gedir və döyüş sahəsində döyüş də davam edir və heç kim də bir-birinə qarşı bu belə deyim də imtiyazı tanımırsa, burada ya yanaşa bilmirsən, ya da yəni düşünün ki, Azərbaycan Ermənistanla 44 günlük müharibə əsnasında biz görüşə gedəcəkdik. O görüş əsnasında döyüş sahəsində döyüş olacaqdı. Bu nə dərəcə düzgün olardı? Təbii ki, görüş sahəsində döyüş, orada o görüşə gedənlərin də psixologiyasına birbaşa bu təsir etmiş olur. Təsir edici amildir. Sən yəni döyüşə gedirsən, döyüş əsnasında sənin ərazində hələ də döyüş davam edir. Bu bir növbədə psixoloji baskı sayılır. Ona görə də o görüş heç bir şəkildə uğurlu ola bilməz. İndi müharibənin gedişatına baxırıq da biz Ukraynalı hərbçilərə, əli silah tutan, döyüşdə, meydanda iştirak edən şəxslərə psixoloji üstünlük verən məqamlar hansılardır və Rus əskərini zəif edən məqamlar hansılardır? Hər iki tərəfin də psixolojik olaraq burada əngəlləyici məqamlar var. Eyni millətdən, irqdən və eyni dindən olmaları. Amma Qərb bunu düzgün şəkildə dəstəkləyir. Xüsusən də Rusiyanın, baxmayaraq ki, eyni millət və dinləndirlər Rusiyanın Ukrayna qarşı olan aqressiyasını tam olaraq informasiya müharibəsi ilə göstərə bildiyi, Ukraynada yeni bir milliyyətçi rejim formalaşdırılmış oldu. Bu bir dirəncdir.
Rusya'da eyni şekilde olabilir mi? Hayır, olabilir. Çünkü Rusya sadece öz informasiya mekanında onun imkan ve kabiliyeti var. Ama təsir sahesinden kenara çıktığında maraq sahesinde hiçbir şekilde gedən proseslere engel olabilir. Suallarımıza ətraflı cevap verdiyinizə görə çox sağ olun. Vaxtımız azdır. Ona görə biz bu müzakirəni yekunlaşdırmalıyıq. Uğurlar sizə fəaliyyətinizdə. Siz sağ olun. Təşəkkürlər. Tamaşaçılarımızın diqqətinə çatdırım ki, Alparslan İmamqulu hərbi analitik studiyamızın qonağı idi. Rusiya-Ukrayna müharibəsinin hərbi gedişatını dəyərləndirdi. Birinci hissəni bu müzakirəni yekunlaşdırırıq. Bir neçə dəqiqədən sonra ikinci hissədə görüşəcəyik. Bir daha vurğulayaq. Volodimir Zelenskinin Danimarka parlamenti qarşısına çıxışı var. Digər tərəfdən İstanbulda Rusiya-Ukrayna nümayəndə heyətləri hələ də görüşür. Görüşün bitməsindən bağlı xəbərlər gələn kimi, yeni informasiyalar olan kimi ayrı bir 24-də siz həmin məlumatlar ala bilərsiniz. Birazdan görüşürük, hələlik. Hələlik.